İran xalqından getmir ha. Hökuməti ümumi götürəndə belə deyək də doğru yolda deyil. Nədən ibarətdir bu doğru yolda olmamağı? Məsələn, Türkmənçay müqaviləsi 1828-də bağlanmış. 100 illik keçib torpaqlara pretendavat eləyir. Bizim torpaqlara. Və bundan əlavə apardıqları siyasət absolutno belə deyək də sülhə aparan siyasət deyil. Qonşu dövlətdir. O sizə nə ki onlar köçən deyil, nə biz köçən deyil. Nə vaxtsa düzələcək, amma müəyyən səbəblər var. Onlar yerinə yetirildikdən sonra. Əsas burada dava Zəngəzur davasıdır. Başqa şey yox. İranın cəsusu çoxdur. Çox təddindən artıq özü də molla rejimidir. Bizlə onların işi tutmur, belə tutmur. Düzdür, soydaşımız orada çoxdur, düzələ bilər. Ancaq bu cəsusların axırına çıxmaq şərti ilə düzələ bilər. Azərbaycanda da onlar çoxalıblar, bəziləri tutulub, bəziləri qalıb. İran münasibətləri heç vaxt düzəlməyəcək. Niyə? Niyəsə odur ki, kökləri tarixidir. Daha qədimdən bunlar arasında həmişə mübarizə olubdur. Əgər mübarizə olmasaydı, çoxdan biz məhv olmuşduq. Dərin Fars siyasəti ki var, bu türkləri müstəmləkə edib əsarət altında saxlamaqdan ibarətdir. İranla Azərbaycan arasında münasibətlərin görüntüdə düzəlməsi mümkündür, diplomatik sahədə. Amma milli baxımdan düzəlməsi mümkün deyil. Bu atalar sözü var, deyir, mən sənə aşla, sən mənə daşla. Əgər bir halda İran dövləti bunu edibsə və dəfələrlə bundan qabağı da 44 günü müharibədə, ondan qabağı illərdə də edibsə, təbii ki, onun heç bir fikri yoxdur ki, bizi ilə dostluq, sülh sistemində əməkdaşlıq eləsin. Bu bir mənalıdır. Və onu da qeyd edeyim ki, ömür boyu bu dövlətlər bizi ilə ən çox da bu molla rejimi deyəndə Fars rejimi yola getməyiblər. İran həmişə bizə qarşı düşmənçilik mövqeyində olub, indi də davam eləyir. Özür görürsünüz ki, nə qədər onun burada agentləri və s. yayılıbdır, çox geniş şəbəkə yayılıbdır. Mənə elə gəlir ki, uzun çəkər bu problemlər, uzun məsələlərdir. İran ya gərək öz mövqeyini dəyişsin, bizə qarşı olan dəllarından əl çəksin. Bu düzələn deyil. Biz qonşu kimi, bir müsamir ölkəsi kimi ümid eləyirdik, amma ümidlərimizi doğrultmadılar. Ona görə də bu çətin düzəlsin. Heç ümid bəsləmirik bundan sonra. Çünki bir şey ki, erməni ilə qucaqlaşıb öpüşən, onu bizim məsələrə aparanlar, nə gözləsiz onlardan heç. Məncə düzəlməz, belə getsə düzəlməz yəni. Onların elədiyi yaxşı bir iş deyil, hiç bəyənilmir, yəni dəstəkləmirəm də. Düşmənimizin dostu bizim də düşmənimizdir. Öz ailəndən ayırdılar sizləri. O tay, bu tay həsrət qoydu bizləri. Yaddaşlarda qanlı tarix izləri. Unutmarıq dəhşətini Təbrizim. Qur müstəqil dövlətini Təbrizim.